Bu videomuzda 3 ədəd xəritə tipli testin izahını verəcəyik. Birinci testimizə baxaq. Xəritədə hansı hadisə əks edilmişdir? Baxdığımız zaman Yunanistanın şimal hissəsindən cənub istiqamətinə bir ox işarəsi görürük. Bu bizə bir neçə amili xatırlada bilər. Bu ya köç ola bilər, ya hücum dalğası ola bilər. Variantlarla işlədiyimiz zaman biz bunu müəyyənləşdirə biləcəyik. Əhəmənlərin Yunanistanın hücumu. Əhəmənlərin Yunanistanın hücumu burada gördüyümüz millətdən bu istiqamətə olmuşdu. Söhbət birinci Daran hücumundan gedir. Dorilərin cənubu Yunanistanın hücumunu saxlayırıq. Afina-Sparta müharibəsi. İki Spartanı bildirsə də, amma bir Afinanı bildirmir, bir şimal tərəfdir. Afina isə yerləşirdi burada. Ona görə C variantı da uyğun deyil. Romanın Yunanistan'a hücumu da uyğun deyil, çünki Roma dəniz istiqamətindən hücumlar etmişdi, Aralıq dənizi istiqamətindən. Yunan şəhərlərinin İskəndərə qarşı üsyanı da bu aid deyil, çünki orada Sparta yox idi, həmçinin Fiv və Afina şəhərləri birgə üsyan qaldırmışdılar. Fiv şəhəri də yerləşir burada. Qalır burada Dorilərin hücumu, B-bəndi. Dorilər şimalda yaşayırdılar, şimaldan hücum etdilər. Lakonikanı və Messini vilayətlərini tutdular. Həmin iki vilayətin ikisi də Cənubi Yunanistanda, yəni Peloponnesdə yerləşirdi. Düzgün cavabımız B-bəndi. İkinci sualımız. Eramızdan əvvəl 431-404-cü illərdə müharibə aparmış Yunan şəhər dövlətlərini müəyyən edin. Xəritəyə baxdığımız zaman 4 Şimali Yunanistan, 3 Attika, 1 Spartanı, 2 Milet şəhərini, 5 isə Kriti göstərir burada. Xəritəmizi təmizləyək. Bildiyimiz kimi 431-404 Peloponnes müharibələri adlandırılır. Peloponnes müharibələrdə Sparta və Afina şəhər dövlətləri arasında olmuşdu. Ona görə düzgün cavabımız olacaq 1 və 3. Düzgün cavabımız B-bəndi. Növbəti testimiz xəritəyə əsasən uyğunluğu müəyyən edir. 4 ədəd yer göstərilmişdi burada və 4 dənə variant. Biz onları yerlərə uyğun ümumiləşdirməliyik. Eramızdan əvvəl 5-ci əsrdə Aralıq dənizində hakim dövlət olmuşdur. Aralıq dənizində 5-ci əsrdə hakim dövlət Yunanistandır. Çünki 449-cu ildə Yunanların Əhəmənlərlə imzaladığı sülh müqaviləsindən sonra və bu qalibiyyətdən sonra Yunanlar Aralıq dənizində hakim dövlət oldular. Yunanistan isə bir nömrəli ərazidə yerləşir. Yəni, 1 A bəndinə uyğun gəlir. B bəndinə baxdığımız zaman, eramızın əvvəl 2-ci əsrdə Şimali Afrikada ərazi işğal etmişdi. 2-ci əsrdə Afrikada, Şimali Afrikada ərazi işğal edən Romadır. Bu da eramızın əvvəl 146 Karfagenin işğalına təsadüf edir. Yəni, B də artıq Romaya aiddir. Romada 3 nömrəli ərazidə yerləşir. Pun müharibəsində Romaya məğlub olan Karfagendir. Karfageni tapmalıyıq biz. Karfagen Afrikanın şimalında yerləşir. 2 nömrəli ərazidir. C-ni də 2-yə şamil edəcəyik biz. Kadeş müqaviləsində tərəflərdən biri olmuşdur. Kadeş müqaviləsində 2 tərəf var idi. Misir və Het padşahlığı. Misir isə 4 nömrəli ərazidə yerləşir. Bu isə bura aid. Düzgün cavabımız olacaq 1-ə A, 2-yə C bəndi, 3-ə B, 4-ə D bəndi. B bəndimiz doğru cavabdır.